Merhaba sektörün enleri izleyenleri. Azerbaycan'dan seslenmeye devam ediyoruz. Gelişim ve öğretim merkezindeyiz. Tiamo'dayız. Yanımızda İrade Hanım bulunmakta. Merhabalar efendim. Salam. Öncelikle sizi tanıyalım. Mən İrade Xəlilova, Tiamo şirkətinin Azerbaycan'daki təmsilçiliyinin rəhbəri. Çok güzel. Şimdi Tiamo'yu tanıtalım izleyicilerimize. Olsun. Tiamo sözünün ilk öncə mənasını bildirmək istəyirəm. Çünki hamıya maraqlı olur ki, niyə görə Tiamo? Bizim şirkət Türkiyədən alındığı üçün, yəni biz burada təmsilçiyik. Türk İlk Öğretim Abaküs Matematik Okulu, Riyaziyyat Məktəbidir mərkəzimiz. Və bilirsiniz ki, İtalyanca'da Tiamo sözü səni sevirəm deməkdir. Bizim uşaqlar da rəqəmləri sevdikləri üçün uyğunlaşdırılıb belə ad Tiamo olaraq qoyulub. Ne gibi öğretimler, hizmetler verilmişti Tiamo'da? Tiamo'da ilk önce mental aritmetik dersleri verilir. Mental aritmetik dersler merkezdi Azerbaycan'da. Bizim merkezimiz bu mental aritmetik üzere birçok naliyetlere imza atıp, o cümleden 4 tane olimpiyadamız olup Azerbaycan'da 2014 ilde, 15 ilde, 2018 ilde Sumqayıt'ın, ümumiyyətlə Sumqayıt şehrinde Heydər Əliyev adına mərkəzdə Cumhuriyet'in 100 iliyinə həsr olunmuş olimpiyada, Mega Beyin olimpiyadası və bu il iyun ayında Sumqayıt'ın 70 illiyinə həsr olunmuş yenə Mega Beyin olimpiyadamız, 4-cü olimpiyadamız keçirildi və oradan qalib gələn uşaqlarımız Vama şirkətinin Türkiyədə təşkil etdiyi 16 ülkenin iştirakından təşkil etdiyi olimpiyadaya katılıb. Olimpiyada 600'den çox uşağın iştirakıyla bizim küçük yaşlı uşaqlarımız, demək olar ki 6 dənə 5 yaşlı uşağımız ve diğer 9 ve 11 yaşlı uşaqlarımız o olimpiyadaya katılarak çok yüksek bir neticeler elde ediblər. Gördüğünüz gibi burada kuboklar, medallar, müəyyən bir sertifikatlar, diplomlar elde eləmişik. Demek super çempion, çempion, birinci, ikinci yerler bizim oldu. Onlar yaş kateqoriyalarına göre müəyyənləşdirilirdi. Bir de seviyelere göre bizim için çok gurur verici bir hal idi ki, biz 600'den çok uşaq iştirak eden bir olimpiyadada Azerbaycanımız için bu cür güzel, necə deyim, qalibiyyətlə qayıtdıq ve onlar bizim geleceğimizdir uşaqlar, bizim belə deyək, geleceğin alimleri, mühendisleri, həkimləridirlər, nazirləridirlər. Bunlar bugün bu nəticəni göstərirlərsə, mən güman eləyirəm ki, güman etmirəm, hətta inanıram ki, bunlar həqiqətən gələcəkdə öz yerlərini tapa biləcək uşaqlardır. Tabii çünki daim uşaqlar mərkəzi bu cür yetişdirir uşaqları. Bu bizim mental aritmetiklə bağlı nailiyyətlərimiz. Ve bizim mental aritmetik programını burada məktəbə qədər hazırlıqda tədris edirik. Məktəbə qədər hazırlıq programı Təhsil Nazirinin kurikulum sisteminə uyğun olarak tədris olunur. Orada biz riyaziyyat, ana dili, həyat bilgisi ilə bərabər məntiq dərsləri də keçirik uşaqlara və ingilis dili keçirik. Bundan başqa mental aritmetik dərslərdə 6 program tədris olunur. Və bu uşaqlar kursu bitirəndə 5 yaşlı uşaqlar artıq birinci sinifə tam hazır olur. Sərbəst imla yazırlar, 300'dən artıq ingilis dilindən söz bilirlər, 100 əhatəsində siz özünüz də gördünüz, sürətlə hesablayırlar. Bəli. Və belə deyim, bir dəqiqədə 80-100 söz oxuyan uşağımız var ki, hətta testlər bizdə aylıq sınav imtihanları olur. Sərbəst formada uşaqlar qoyub o sınav imtihanlarının özləri yerinə yetirə bilirlər. Bununla yanaşı mini bağça proqramı fəaliyyət göstərir 3-4 yaşlı uşaqlar üçün. Fən hazırlıqlar var. Yaddaş texnikası, sürətli oxuma proqramlarımız var ki, ümumiyyətlə yaddaş texnikası, sürətli oxu, mental aritmetik proqramları bugün öyrənmədə çox mühüm rol oynayır. Bu proqramı keçən uşaqlar, belə deyim, dərsləri daha rahat mənimsəyə bilir. Bu proqramları bitirən uşaqlar istənilən vəziyyətdən asanlıqla çıxa bilirlər, dərsi daha asan öyrənirlər, yaddaşlarında da uzun müddət saxlaya bilirlər. Və bu da onların müvəffəqiyyət faizinə məktəbdə təsir edir və hətta gələcək həyatları üçün çox mühüm proqramlardır. Çok güzel. Tiamo farkı nedir? Ebeveynler neden Tiamo'yu seçsinler? Bəli, biz de her bizim kursuna maraqlanan valideynler olanda benim ilk sözüm bu olur. Valideynler deyirəm, siz mənə deyin, biz niye Tiamo'nu seçək? Çok güzel sual verdiniz. Ve mən deyirəm, neye göre Tiamo'nu seçsinler? Hörmətli valideynler, uşaqlarınızı her hansı bir kursa,
emanet eden de ilk önce o kursta olan şerait önemlidir. Evet. O tiyamo da var. İstifadə olunan ders zamanı istifadə olunan vəsaitlər olmalıdır. Vəsaitlərin öyrənmədə rolu çox böyükdür. Baxın, bizim tədris etdiyimiz məktəbə qədər və mini bağça qruplarında hər mövzunun 5 dənə vəsaiti var. 5 vəsaiti var. Yəni onlara uyğun, hər mövzuya uyğun xalçalar hazırlanıb, laminasiyalar var, kartlar var, elektron dərsliklərimiz var və bu uşaqlar bu metodla öyrəndikləri informasiyanı uzun müddət yaddaşlarında saxlayırlar və heç unutmurlar, rahatlıqla mənimsəyə bilirlər istənilən məlumatı, informasiyanı. Fərqimiz, daha böyük fərqimiz odur ki, biz hər ayın sonunda istənilən proqramla bağlı bizə müraciət edənlərə açıq dərs veririk. Evet. Müdiriyyət əyləşir, valideyn əyləşir və o uşaqlar bir ay müddətində hansı fəndən, hansı mövzuları keçibsə onun açıq dərsini təqdim edirik qarşı tərəfə, valideynlərə. Və əldə olunan nəticələr bizim sosial şəbəkələrimizdə bütün dərslərimiz yerləşdirilib. Instagram, YouTube, Facebook səhifələrimiz var ki, valideynlər oradan izləyə bilərlər. İstənilən fənnə aid məlumat almaq istəyirlərsə, Facebook səhifəmizdən o fəndən adını yazıb, proqramın daha doğrusu adını yazıb, o proqram haqqında geniş məlumat ala bilərlər. Və son olaraq yekunlaşdırım ki, istifadə olunan dərs vəsaitləri, nəticə, önəmli olan bir aylıq nəticələrdir. Bəzən elə olur ki, aylarla uşaqlar müəllim yanına gedirlər və yaxud da hər hansı bir kurslarda dərslər keçirlər. Bir ilin sonunda məlum olur ki, uşaq demək olar ki, heç proqramı 50%, 40%, 30% mənimsəmir. Önəmli olan bir aylıq nəticələrdir ki, biz hər ay onu valideynə veririk və belə deyim, peşəkar müəllim kollektivimizlə, savadlı peşəkar müəllim kollektivimiz var. Dərs öyrətmədə metodlar önəmlidir. Bizim öyrətmə metodlarımız fərqlidir. Buna görə bizə müraciət edə bilərlər və uşaqları TEAMO-ya gətirib dahi edə bilərlər. Təşəkkür edəriz bilgiləriniz üçün, gülər yüzünüz üçün. Sözü mərkəz stüdyolara bırakıyoruz. Hoşça kalın. Thank you.